Başlayaq dərsimizə. Bugünkü dərsimiz əsasən belə deyək də əsasən şəbəkə avadanlıqlarının müəyyən konfigurasiyası, IP servislər, hansı servislər var. Ümumiyyətcə şəbəkədə switching şəbəkəsində hansı problemlər çıxa bilər, onun qarşısını necə almaq olar, müəyyən bilgilər olacaq və bundan başqa şəbəkə etibarlılığını təmin eləmək üçün hansı protokollar var, bu protokollar haqqında danışacaq. Syslog nədir konfigurasiyası, SNMP nə iş görür, yəni bunlar haqqında məlumatımız olacaq bu iki dərsimizdə. Deməli, biz ilk növbədə başlayaq. Default Gateway, keçəsən də kimsə soruşurdu belə bir mövzunu. Bax ki, bir şəbəkədə iki dənə router var da, biri 10.0.0.1-dir, bir də 10.0.0.2. IPv6 da eyni kast deyirdi, ikisində eyni IP adres var. Burada ikisində IPv4-də eyni adres yoxdur da, fərqli adreslərdir. 0.1.0.2. Normalda bunun default gateway 0.1-dir, düzdür. Amma internetdə bu routerın da çıxışı var, bunun da çıxışı var. İki dənə internetdə çıxış var. Amma bu gateway 0.1 olduğuna görə paket necə göndərəcək? Göndərəcək öz gateway-inə, çıxacaq da internetə. Bunun işi yoxdur, boş-boşuna qaldı şəbəkədə. Amma tutaq ki, bu router söndü, onda nə baş verəcək? Əllə götürüb bunun gateway-ini dəyişib 2 eləyə bilərsən ki, bu çıxsın bu tərəfdən işləsin və yaxud da dəyişməsən ki, router çıxış yoxdur, bu tərəfi də tanınır, işləməyir. Burada buna görə Cisco Proxy ARP yaradıb. Proxy ARP deyilən bir funksiya yaradıb. Bu nədir? Proxy ARP-da aparatın default gateway-i var və hostun da dağılırsa default gateway-i var və default gateway vasitəsində internetə çıxır. Deməli, default gateway sönsə, nəsə bir baş versə, normalda hostlar necə yadında saxlayır avadanlıqları? ARP table-ında yadda saxlayır. Bu öz MAC adresini IP-yə görə həm MAC-ını tapır, ARP table-ında saxlayır. Nə ARP table-ında bunu saxlayır. Da düzdür, çünki mənim 10.0.0.1 MAC adresi də budur. Paket buna göndərir. İndi paket göndərən necə göndərir? Frame-di, gəlir üstündə MAC adres, içində IP adres, MAC-ı açır, içindən IP-ını açır, çıxarır və içərdə nə var, nə var. İndi tutaq ki, bu söndü. Fikirləşdilər ki, nə eləyək? Default olaraq işləsin və 2 dənə şəbəkədə router varsa, qoy 2-si də işləsin. Bu səhəndən sonra host sorğunu göndərəndə şəbəkədən kənara. Normalda ARP request eləyir də, məsəl üçün host. ARP request eləyəndə buradakı host cavab vermirsə, digər host cavab verir. Baxır ki, host, router da daha doğrusu. Baxır ki, destination tutaq ki, nə bilim, 1-1-1 şəbəkəsidir, 1-1-1-1. Normalda bu da gedə bilir, 1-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 
Bu buna cevap göndərir ki, sən mənim üstündən gedə bilərsən. Hocam bu bilmir bunun IP adresini, 10.0.0.2-ni bilmir. Tanımır, amma ki, elə bilir elə 10.0.0.1-ə göndərir, göndərir paketi buradan çıxır internetə. Buna deyirlər proxy ARP. Bu, belə, yəni, yaxşı işləyən bir proses deyil, yaxşı davamlı bir şey deyil. Yox, Məsələn, banka üçün necə olur? Şəbəkədə normalda ARP request-inizə gedir, broadcast edir və hamıya göndərir. Bu tutaq ki, bir-bir-bir şəbəkəsinə getmək istəyir, axtarış göndərir və ARP request göndərir şəbəkəyə. Mən bir-bir-birə getmək istəyirəm, haradadır. Və bunun öz default gateway ona cavab vermir, çünki sönülüdür. Belə olan halda digər router, bunda internetə çıxışı var. Baxır ki, buna sorğu gəlib ARP. ARP-ı açıb baxandan sonra network-a baxır da, kimə gəlib, hara gedib. Və onun içərisində baxır ki, bu getmək istədiyi network-ı bu tanıyır da, bu ora gedə bilər. Və buna cavab qaytarır ki, mənim üstündən göndərə bilərsən, bu başlayır ARP table-ında bunun MAC adresini yazır. Destination MAC adresi kimi. Gateway yenə də bir kimi qalır, amma elə bilir ki, elə birə göndərir, amma ki, əslində paket bunun üstündən çıxır internetə. Buna proxy ARP deyirlər. Proxy ARP, dediyim kimi də, çox özünü doğrultmayan bir protokoldur. Sadəcə olaraq bunu yaradıblar ki, bəlkə işlənir, amma işləməyik də bundan sonra. Məsələn, izah edeyim. Tutaq ki, evdə, belə deyim də, iki dənə modemim var. Biri Citynetdən gəlir, biri də gəlir, nə bilim, Giganetdən, hər əsli bir yerdən gəlir. Sən hər ikisini eyni şəbəkəyə qoşursan, da lokal şəbəkədə eynidirlər. Lokal şəbəkə bunda da 10.0, buna 192.168.1.1 verib, sən buna da 1.2 IP verib, sən eyni şəbəkələrdir.
Ama sen öz kompüterine yazılsan bir-birin ayıp sen. Bu bundan çıxır internete. Siz internetin interneti qırıldı, giganet işleyirler. Sen buradan default gateway değişmeden bu diğer IP adresinden internete çıkabilirsin. Proxarp'ın məzmunu budur. Ve bu da ancaq Cisco avadanlıqlarda işleyir. Yani diğer avadanlıqlarda işleyen bir protokol değil. Cisco yaratılır. Bir de bende tek işleyen varyon varsa. Kan bütün akıbirine switch de var da onda evde. Eğer 2 tane modemin varsa bir tane switch koy da evde. Switch'den koyulur. Switch de koyulur. Aslında ofisi avadanlık olsa böyle bir boş görmeli. Hansı avadanlık olsa? Mesela Cisco olmasın başka bir avadanlık var mı? Yok, onlarda hiç bu tipte işlemiş. Yani, bu tipte işlemiş. Bu Cisco'nun yarattığı protokolde. Ama ProxyArp'la bağlı biraz tercümede eləmişdim, mən atmışam məncə onu ora. Avtomatik bir sistemdə olur. Biz eləmirik avtomatik sistemdə. Burada mən ProxyArp'la bağlı müəyyən şeylər yazmışam Azərbaycan dilində. Oxuya bilərsiniz əgər maraqlı olsa. Sonra FHRP nədir? Bu ProxyArp yaratdılar ki, bu avtomatik işləsin. Bundan sonra FHRP, First of Redundancy Protocol deyən bir protokol yaratdılar. Deməli, belə olan halda nədir? İki dənə yenə router var internetə çıxmaq üçün və bir dənə virtual router yaradırsan, hər iki routerin üstündə, bunun da üstündə yaradırsan, bunun da üstündə yaradırsan həmin virtual routerin IP-sini. Hostda virtual routerin IP-sini yazırız default gateway kimi. Yəni, bu əslində virtual router yoxdur. Prosto bunun da üstündə virtual olaraq yaranır, bunun da üstündə. Bəs bunlar öz aralarında necə bölüşürlər ki, internetə kim çıxacaq? Virtual router konfigurasiya eləyəndə FHRP ilə bunların üzərində konfigurasiya eləmək olur ki, kim aktivdir, kim standby-dir. Yəni, biri işlək vəziyyətdədir, aktivdir, bu gələn paketlər bunun üstündən getir. Bu da standby-dir, gözləmə rejimində digər router. Gözləmə rejimində olan router, aktiv rejimdə olan router sönəndən sonra keçir aktiv rejimə avtomatik olaraq. Aydındır. Yəni bu aktiv router söndü, standby router olur aktiv router. Bu da söndü router. Təzdən bu yananda bu olur standby. Yəni biz özümüz avtomatik olaraq seçirik aktiv standby router və aktiv standby router aktiv sönəndən sonra standby avtomatik olaraq aktiv olur və işləməyə başlayır bunun üzərində gələn paketlər. Bir də bu tipdə protokollardan HSRP var. HSRP deməli Cisco'nun özünün yaratdığı bir protokoldur. Yəni əslində HSRP protokolu, ümumiyyətlə bu tipdə protokollar o qədər belə deyim, user friendly deyil də. Yəni bunlar fikirləşmirlər ki, bunu istifadə edən adam rahat olsun, yəni etibarlı qursun şəbəkə, 2 dənə router qoysun, qoy yaxşı işləsin. Normalda yəni belə təsəvvür elə. Sən bir şirkətdə işləyirsən və deyirsən mən 5 dənə Cisco router al, onları üst-üstə qoyacam və üstündə etibarlılıq üçün şəbəkə vuracam da. Yəni burada HSRP 7 dənəyə qədər router dəstəkləyir. Eyni prinsipdir. Virtual router hamısının üzərində konfigurasiya edirsən, aktiv, standby. 7 dənə router qoya bilərsən, məsələn, birinci aktiv, 2, 3, 4, 5, 7 standby hamısı. Bir söndü 2 işləyir, 2 söndü 3 işləyir. Yəni sən 7 dənə router alırsan, görürsən ki, biri xarab olar birdən, nəsə baş verər. 7 dənə internet provayderdən xətt çəkirsən, inan o harda lazım ola bilər. Yəqin kosmosdan, atomdan, zadan bağlı nəsə bir iş görsək ki, məsələ lazım ola bilər də elə bir şey ki, ona şəbəkə o dərəcədə vacib ola bilər. HSRP. HSRP dedik ki, yəni Cisco avadanlıqlarının alınmağı üçün yaradılan bir protokoldur. Eləcə də yəni digər etibarlı protokol, çox vacib işə yarayan protokollar deyil olar. Deməli, sən qoyursan bir neçə dənə routeri və üstündə dediyim kimi virtual router yaradırsan, bu da kömək edir ki, sənə birinci router sönsə ikinci router işləsin, iki sönsə üçüncü işləsin, yollara sən prioritet özün versən də. Deməli, hansı tip routerlar var burada? Aktiv router, standby router, virtual router, bir də digər routerlar. Digər routerlar nədir? Sən 5 dənə routerin varsa, biri aktivdir, biri standbydir və qalanları isə digər routerlar deyirlər də. Yəni, onlar standby deyil, o standbydan sonra
standby olacaq var. Yəni prioritet qoyursan da, məsələn 1-ci, 2-ci, 3-cü, 4-cü, 5-ci. Bəcə 2 sonrasa 3 işləyəcək, 3 sonrasa 4 işləyəcək və s. Yəni bu formada işləyəcək. HSRP-nin şeyin üzərində belə deyək, load balance sistemi yoxdur. Load balance eləmir. Yəni virtual router-dır. 6 dənə router orada yatır, birinlə işləyir bu. Yəni sən orada load balance da eləyə bilmirsən onun üçün. Yəni 5 dənəsi işləsin də heç olmasa o bir-birinlə. Hə. Orada load balance sistemi yox. Aktiv işləyir, standby gözləyir. Başqa bir yəni orada reallıq yoxdur. Və HSRP Rütsən konfigurasiyanı seçsən də, məsələn 5 dənə routerin var, seçsən birinci üçün. Hə, özün ərinə konfigurasiyada prioritet yazırsan da, konfigurasiyanda. Bu, bu routerlar, belə deyək, ümumiyyətcə HSRP dediyimiz konfigurasiya, Cisco'nun yarattığı konfigurasiya olduğuna görə, virtual routerında bir MAC adresi olmalıdır da bildiyim üçün. Çünki bu, Gateway kimi virtual router'ın IP'sini yazdı. Bəs MAC adresi nədir? Arttable'a yazmalıdır da ki, paketlər göndərəndə virtual router'a göndərsin. Düzdür. Və onun MAC adresi Cisco'dan ayrılmış bir MAC adresi olur. Ama 00C görürük bu adresi. Bunu biz əgər internetdə də baxsaq, MAC adresi lookup'da yazsaq onu. Baxın. Deməli, 1, 2, 3, 4, 5 dənə 0, 1 dənə 0, mən axtarış versəm Cisco çıxacaq. Yəni Cisco üçün ayrılmış MAC adresidir. Bu demişdi, o yay tərəfindən ayrılır şirkətlər üçün. Birinci tərəfi Cisco üçün ayrılmış hissə. İkinci tərəfi isə 07 AC olur. Yəni bu 000C yox, başqa bir MAC adresi ola bilər də Cisco ayrılmış. 07 AC Cisco'nun HSRP üçün ayırdığı aralıqdır. Yəni MAC adresi 07 AC. Harada gördünsə 07 AC MAC adresinin içərisində. Yəni ikinci hissədə vendor specific olan hissədə. Deməli bu HSRP-nin virtual routerıdır. Aydındır? HSRP-nin virtual routerı və axırda 0A görürük. Bu da HSRP-nin nömrəsini göstərir. Məsələn konfiqurasiya eləndə necə YGRP-də avtonom sistemin növrəsi, OSPF-də proses ID 2001 ID-lər göstərir deyə. 0A-da bunun ID-sidir, məsələn 10-dur da. 0A nə deməkdir? 10-luq say sistemində A-nın dəyəri 10-dur da. Düzdür. 10 nömrəli konfigurasiya olduğunu bilir. 07 AC, bunu yadda saxlayırsınız. Mən HSRP-dən niyə çox danışıram? HSRP Cisco-nun özünün olduğuna görə imtihanda da bu sualları salır. Hə. Yəni, sən amma inanmıram ki, haradasa intervjuda HSRP-dən sual verirlər. Yəni, kimsə sual verirsə, prosto təzə oxuyub şeyi, yəni, siz yeni zadda da oxuyub qutarıb. Deyirəm, amma onu bilirəm də, soruşum, yarım ola bilirəm. Bir də VRRP protokolu var. Virtual Router Redundancy protokolu. Bu, artıq AI-nin standartlarına uyğun olaraq yaradılmış protokol. Eyni HSRP kimi işləyir. Sadəcə HSRP Cisco-ya Cisco-nun da, VRRP isə beynəlxalqdır da, bütün vendorlar VRRP-ni dəstəkləyir. OSPF-nin yəni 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 Gateway Load Balancing protokolu. Bu da həmin tipdə bir protokoldur. Sadəcə olaraq bunun üstünlüyü digərlərindən nədir? Burada Load Balancing məsələsi var. Şeydə Load Balance yox idi. Bir dənə router işləyir. Amma burada iki dənə router var, ikisi də işləyir. Bölüşdürür də öz avtomatik olaraq. Load Balance edir ki, bu iki dənə router aktivdir və hər ikisi işləyir. Deməli, şeydə GLVP-də nələr var? Aktiv Virtual Gateway, bir də Aktiv Virtual Forwarder. Deməli routerlar var. Active Virtual Gateway kimdir? Virtual Gateway budur. Active Virtual Forwarder bunların artıq hər ikisidir. Yəni, çünki bunlar, bu da aktivdir, bu da aktivdir. Aydındır. Yəni GLBP digər redundancy protokolların içərisində ən belə deyək uyğunudur da, işə yararlısıdır. Yəni.
Ve bunun içerisinde çünkü load balance da var. Sen iki tane routerın varsa ikisi de biri yatmır da ikisi de işte. Switch'in üstünde master organı ne bular routerın üstünde var. Switch'te daha ikisi bu iki router var ikisinde master organı var. İçinde de yazsan JRPG'nin konfigürasyonu verirsen ve yazırsan ki sen virtual router'ın budur buradan da yazsan sen virtual router ikisinde de yaradılır. Ha ikisinde de yaradırsan ve bunlar öz aralarında haberleşirler multicast adresinden 224.0.0.102 adresinden. Syslog. Log ümumiyyətcə biz bilirik də log nə deməkdir. Log görülən işlərin qeydiyyatı da hardasa bu tipdə bu mənanı verir. Syslog. Deməli syslog nə işə yarayır? Biz routerda switchdə işləyəndə arada bir görürük də burada məlumat çıxır ekrana ki, mən OSPF change status, nə bilim sıradır. Configure by console falan məlumatlar çıxır da belə. Bu məlumatlar ola bilər ki, məsələn, şəbəkədə bizə lazımlı məlumatlar olsun. Nəyə görə? Biz öz avadanlıqlarımızı daimi olaraq nəzarətdə saxlamaq istəyirik və baxmaq istəyirik ki, filan port hansı saatda, hansı dəqiqədə söndü, məsələn, kimin nə konfigurasiya elədi, hansı kritik problem var. Yəni, bu syslog serverlər bizə buna kömək edir. Yəni, sən əgər syslog server qurursansa və syslog serverə ama sen paket tracer'da nasıl demiştin? Slok hakkında olabilir ki sen nasıl demiştin? Nasıl demiştin? Kimi şeyle işle meşgul olursa bir slokla yardımla o yaklaşma da adam mesela ben de neyi göstermek istedim prosto bakalım sosa sıfır, iki kabı tezlerine. Sıfır, sıfır. Ne oldu bu? Mesela yazıram interface iki kabı tezlerine sıfır, sıfır. Bunu o shutdown yazıram. Sıraz məlumat çıxardır da change state to down. Mesela shutdown yazıram change state to down. Bunlar logo mesajlarıdırlar. Ve bu logları biz syslog serverde yaddaşda saxlaya bilərik. Ve bu syslog serverde yaddaşda saxlamaqdan əlavə mesela serverlərdə funksiya var ki, sən qoya bilərsən ki, port shutdown olan kimi SMS gəlsin sənə. Yəni, bu serverlərin funksiyaları var da özlərində. Məsələn, hansısa bir proses baş verəndə sənə məlumat gəlsin, mail gəlsin, SMS gəlsin ki, sən biləsən də ki, burada nəsə söndü, nəsə action lazımdır yerində. Və portdan biri çıxanda. Biri ola bilər port çıxsın. Məsəl üçün də görürsən port shutdown oldu, sənə mesaj gəldi, sən gedib yerində baxmalısan da ona. Çünki ola bilər ki, məsələn server otağına su basıb portun biri söndü, digərləri də havada sönəcək. Məsəl üçün də bu tipdə hə, nəsə problem. Aysa. Yəni bu problemlərlə bağlı syslog server bizə kömək edir. Yəni biz syslog server vasitəsilə logları yığıb saxlaya bilərik və sonra da araşdıra bilərik ki, məsələn, burada nəyə görə bu problem baş verdi, hansı eyni anda baxmaq olur da, ha, baxma olur və routerin özünün üstündə log olur. Bu məsələn show logging belə bir show logging versən bana məsələn burada göstərir. Məsələn içərdə iki dənə router yaradıb da ki birinin o birisinə telnetlə qoşulmaq istəyirsiniz. Eyni anda ikisində telnetlə bir routera da girirəm telneti yazıram. Ya telnet konfigurasiyonunda heç. Mən routerin üstündə bir əməliyyatlar aparıram. Eyni pəncərədə siz baxa bilərsiniz son internetdə. Mən hazırda sizə. Yox, öyle bir şey yoxdur, yox. Öyle şey yox. Sən yazsan komandan göndərsən orası. O internetlə sən ona görə bilməzsən. Deməli, severity level. Severity vaciblik səviyyəsi deməkdir. Amma sənə ola bilər ki, sən hansı səviyyə daha vacibdirsə, sən həmin səviyyədə level, severity level qoya bilirsən. Ümumiyyətcə 7-yə qədər level var da, 0-dan 7-yə qədər. Bu levellər nə üçündür? Məsəl üçün, sən syslog mesajı qoysan, durub-durda gedən bütün proseslər gələcək də sysloga. Hər şey gələ bilər də, məsələn, port down oldu, routerin adını dəyişdi, nə bilim, kimsə girdi, ora show running config yazdı, falan falan da hər şey gələcək. Məsələn, ona görə müəyyən sərhəd qoya bilərsən. Məsəl üçün, əgər heç bir severity level qoymayıbsansa, deməli, burada sistem, yox,
Ancaq sistem sönəndə məlumat gələcək. Və sən heç bir level qoymuyorsan da, yəni, mən port down olanda, həm error olanda yazmıyorsan. Ancaq sönəndə gəlir ki, söndü daha önce. Sonra, alert. Alert nədir? Vacib, yəni nəsə action lazımdır. Vacib action nə vaxt lazım ola bilər? Ola bilər ki, məsələn, CPU temperaturu qalxıb 85 dərəcəyə, məsələn, maksimumda 90-dır da, sən ocaq vacib orada nəsə iş görməlisən. Emergency görəcək. Yox, o emergency ocaq söndü də, tazı, gerib yandırmaq lazım. Amma ocaq vacib məlumatı... Bu ocaq emergency ola bilər. Hələ bu deyir ki, sən... Hərsi birindən biraz elə bəlir. Hərsi, hərdir, sən əgər vaxtında şey eləməsən, məsələn, vaxtında prosesorun qeydində qalmasan, ocaq problem olacaq. Critical condition. Critical condition nədir? Bu da, məsələn, prosesor bu 95-də əgər alert verirsə, 80-də də qoyursan ki, məsələn, critical condition versin. Yəni, bu tipdə məlumatlar. Error condition. Error, yenə də, yəni, bu daha aşağı level-də məlumatlardır. Yəni, hamısı özündən sonrakını da əhatə edir. Yəni, sən əgər severity level 3 qoysan, 3-ün içərisində 2, 1, 0 hamısı gedəcək də, yəni, unusable filan filan da, yəni, error condition, bütün məlumatlar gələcək. Əgər sən 7 qoysan level-də debug mesajları da çıxacaq da, yəni show running config kimi yazdı, nə bilim port down oldu, up oldu, şəbəkə kabeli çıxdı, nəsə, yəni bütün məlumatlar gələcək. Aydın da yəni bu levellərin məqsədi nədir? Sən, baxmalısan, sən hansı level vacibdirsə, məsələn, qoya bilərsən ki, error maksimum qoyarsan ki, nəsə problem olanda, error olanda xəbər versin. Yoxsa, məsələn, sən tutaq ki, məlumat verir ki, CPU 50%-a qalxıb, qalxsın da 50%-a, yəni 70%-a ki, rahat işləyə bilər. Rahat verə bilər ki, yəni, dərəcə qalxıb 60 dərəcə, yəni 60 dərəcə fikirləşsin, hə, normaldır da işləsin 60 dərəcə, məsəl üçün də deyil. Ancaq debug mesajı göstərir, o da bəlidir. Necə? Debug. Yox, 7-ci level debug o deməkdir ki, yəni debug, hətta debug-ı da göstərir mənasında. Yəni, biri var ki, vacib şeylər, vacibdə, vaciblik düşür də aşağı 7-yə getdikcə, düzdür, vacibliyi azalır. Yəni, sən az vacib olan şeyi qoyursansa, deməli, ondan üstdəki vacibi də götürür, daha vacib olan da götürür. Aydın da, yəni, bu mənasındadır. Bunu mən istəyərəm ki, yadda saxlayasız sırayla, hansı error, warning, nə bilim, nə, bu şeyləri yadda saxlayasız. Çünki testdə bunlar düşə bilərlər. Yəni, syslog mesajlarına bağlı testdə düşə bilərlər. Ona görə yadda saxlamaq vacibdir. Məsələn, show logging verib, nələr çıxıb burada? Filan tarixdə konfigurasiya olundu. Konfigurasiya eləməmişdə, onu yazsan show login default olaraq 15-16 sətir saxlayır. İndi mən çox şey eləməmişəm burada. Show login var, 3 sətir saxlayıb burada. 3 mesaj log et. 3 dənə mesaj yorumuna yazıb. Filterin disabled, filterin disabled, filterin, yəni belə bir məlumatları çıxardır da, hansı ki, portu söndürüb yandırmış. Yəni, bu sadə məlumatları çıxardır bizə. Yəni, məsələn, biz şeyə baxa bilərik, hər hansı şəbəkədə işləyən bir switchə. Yəni, göstərim hansısa. Məsəl üçün, show logging edirəm də. Burada nə proseslər baş verir? Bu, özün üstündəki log, syslogdur da. Məsələn, macflap, mac adres, iki portdan eyni mac adres gəlib. Yəni, burada portda problem yaranıb, yəni onlar göstərir. Yəni, hansı tarixdə hansı problemlər olub, həmin şeyləri burada məlumatlarda çıxardır. O səbəb nə ola bilər ki, iki portdan? Orada müəyyən səbəblər var. Yəni, o yerində araşdırmaq lazımdır da ki, niyə iki portdan eyni mac adres gəlib, niyə loop olub da. Burada loop tipli şeylərdir. Hə. Çünki eyni mac adres görsən, bu mac adres, eyni mac adres, eyni vlandan, eyni portdan gəlib dalbadal olaraq. Orada axtarırsan ki, nədən ola bilər. Ola bilər ki, məsələn, switchdə işləmir ucaq, sən qoşulub baxa bilərsən ki, bu loglarda nə məlumatlar çıxardıb, həmin məlumatları görə tapırsan ki, niyə problem yaranıb da switchdə. SNMP protokoluna gəldik çatdıq.
SNMP Simple Network Management Protocol. Bu şəbəkəni idarə eləmək üçün olan protokoldur. Yəni yenə SNMP də bizə adamın status haqqında məlumat vermək üçün lazımdır. Bu SNMP nə qədər? Yox, adını demişdi, amma keçməmişdi. SNMP, bəli, application-dır. Deməli, application adı application-dır da, yəni hansısa bir application-dır. Bu nə iş görür? Məsəl üçün, routerın switch-in portundan keçən informasiya, routerın yenə də CPU-su hansı faizdə işləyir, switch-in CPU-su hansı faizdə işləyir, hansı dərəcədə. Yəni, biz buna da baxa bilərik. Baxın, bizdə burada bir SNMP server də var. Baxın, burada nə göstərir? Baxı ki, hansı bir switch-in portudur da, bu interfeysidir. Biz baxa bilirik ki, portdan hansı ölçüdə data keçə bilir, məsələn 20 megabit, 30 megabit, ümumi nə qədər, hətta hansı saatda, saat 8, 10, saat gecə 12, 2, 4 falan, saatlara kimi sən görə bilirsən də burada hansı saatda nə qədər informasiya keçir portdan. Sən burada baxsan ki, port qalxır gigabitə dirənir yuxarıda, deməli sənin portunda dəyişmək lazımdır, switch-i dəyişmək lazımdır, port channel eləmək lazımdır, ikinci portu qoşmaq və s. Bunlar gəlir konfigurasiya edəsən. Bundan başqa burada şey də konfigur eləmək lazımdır, indi burada qoyulmuyor. Qoymaq olur ki, məsələn, CPU-nu göstərsin, CPU neçə faizlə işləyir. Baxsan, CPU qalxıb 90%, deməli bu əlavə switch-ə ehtiyac var, əlavə avadanlıq lazımdır, bu çatdırmır ki. Bunda problemlər çıxacaq. CPU-ya girib şeyin üzərindən, yəni show komandalarına da baxmaq olur avadanlığın üzərindən. Amma ki, biz yəni, bu show komandalarına baxana kimi, insan, bu tipdə applicationlar var ki, bu applicationlar bizə SMS və yaxud mail vasitəsində bayaq dediyim ki, məlumatı göndərə bilirlər. Və biz bu məlumatları ala bilərik bu formada. SNMP server konfigurasiya eləmək sadədir, yəni necə sadədir? Məsələn, bir SNMP serverin olmalıdır, hər hansı, yəni bizdən mən göstərdiyim kaktidir. Məsələn, pullu serverlər var, SolarWinds, nə bilim, PRTG monitoring və s. Yəni, bu sistemlər var ki, bunlar illik ödənişlə işləyirlər. Kakti pulsuz da Linux üzərində yaradılır, pulsuz sistemdir. Bu monitoring sistemi yaratdım bir serverin üzərində və həmin server sənə daimi olaraq avadanlığından informasiyanı çəkməlidir də, düzdür. Məsələn, switchdə, routerdə daimi olaraq interfeys haqqında məlumatı göndərməlidir ki, bu server çəksində həmin məlumatı yıxsın öz üzərində. Və access list yaratmaq olur şey üçün ki, yəni sən SNMP məlumatlarını ancaq bu hosta ver də, bir dənə host IP-sini yazsan ki, SNMP interfeys haqqında məlumatlar. Kim qoşsa onun şeyini yazsa, loginini yazsa, məlumatları alacaqlar. Ona görə access list yaratmaq olur ki, sən icazə versən ki, ancaq bir dənə hosta bu öz məlumatlarını göndərsin, digər hostları göndərməsin. İzah edə bilirəm? Deməli, və bir community yaradırıq. Community-nin də adını hər hansı bir ad qoyuruq və bundan sonra SNMP serverdə bu adı göstəririk. Yazırıq ki, məsələn, Protect NMS Station. Yəni, bu community adından qoşulacaq biz. Və SNMP-nin versiyaları var. SNMP versiya 2 köhnə versiya sayılır. Versiya 3 daha etibarlı versiyadır. Yəni, normalda hal-hazırda istifadə olunan, ən geniş istifadə olunan versiya 3-dür. Nəyə görə 3 istifadə edirlər? Deməli, bax, bu dediyimiz serverdir də. Bu da bizim avadanlıqdır ki, SNMP haqqında məlumatları göndərir bura. Deməli, biz belə eləyə bilərik ki, access list yaza bilərik ki, ancaq bu nə 1-2 IP-sindən olan adam alsın informasiyanı. Bu bir təhlükəsizdir. Və biz hətta elə eləyə bilərik ki, SNMP-nin login parol yarada bilərik. Login məsəl üçün nə bilim admin parol admin də tutaq ki. Bu adam həmin login parolu yazmadan bundan SNMP məlumatını ala bilməyəcək. Yəni bu SNMP versiya 3-dədir. Versiya 2-də belə bir funksiya yoxdur. Versiya 2-də yazdın IP-sini, fürsə başdır məlumatları almağa. Amma SNMP version 3-də fərqin nə olduğunu məlumatları almaq üçün şifrələyirlər. Belə olsa da onda yenə də
qadağan eləyir bəzi yoxsa? Yenə də eləyirik, təbii ki, hə, kimsə parol tapa bilir. Yəni, elə bil ki, iki qat təhlükəsizlik də arası. Həm də Sonra NetFlow var. NetFlow nədir? NetFlow bizim deməli daimi olaraq hansı trafiki istifadə elədiyimizi görmək üçün olan bir sistemdir. Yəni necə? Bu şəbəkədə tutaq ki bizim hostlarımız daimi olaraq məsələn hamı YouTube-a girir, məsələn daimi olaraq hamı Facebook-a girir, daimi nə bilim filan yerə sayta girirlər, filan şey edirlər. Network Collector bunları toplayır daimi olaraq. Ki, yəni, görün bu porta, yəni ingress, egress görürük də, porta giriş və çıxış olan informasiyalar hansıdır? Məsələn, bu adam hara getdi, haradan cavab gəlir. Trafik yoxsa yox, konkret adresə baxır? Trafik yox, şəbəkəni konkret adreslərindən izləyir də, Netflow şəbəkəni izlənməsi də Collector. Bu artıq məlumatları yığır və sən ona uyğun olaraq öz siyasətini tətbiq edə bilərsən ki, hansı yerdə məsələn, sürət azaltmaq, harada artırmaq, harada yəni müəyyən işlər görmək lazımdır. Qadağa da qoymaq olur. Bəli. Daha doğrusu qadağa qoymaq, NetFlow-da qadağa qoymaq yoxdur, NetFlow ancaq şey üçün də izləmək üçün. Qadaya qoymaq üçün proxy serverlər istifadə olunur və yaxud da Next Generation Firewall-lar var, məsələn ASA var, ASA Firepower var, yəni onlar nədir? Onların içində hətta funksiyalar var ki, məsələn Palo Alto var, onun içində funksiya var ki, Facebook-da comment yazmağı blok edirsən. Facebook-a girə bilir adam, amma comment yaza bilmir. Məsələn, Facebook-da imindən bir dənə səhifəyə icazə, tutaq ki, şirkətdir, şirkətin səhifəsini kimsə idarə edirlər. İcazə versən ki, ancaq bu adam bu səhifəyə girə bilir, da başqa heç nə eləyə bilmir. Bu nə eləyir? O, Next Generation Firewall-da elə. Firewall normalda nədir? Biz ASA haqqında qısa danışmışdıq. ASA, məsələn, access listlərlə blok eləyir və yaxud da nəyəsə açır da. Amma Next Generation Firewall olacaq, sənə domain adlarınla imkan verir ki, işləməyə də. Sən domain adlarından nəyəsə ləv eləmək, nəyəsə açmağa icazə verir. Parolları açmaq olur mu? Orada parollar açmaq olmur, çünki HTTPS ilə sən buradan onları qoşdursan, sənin göndərdiyin parollar şifrəli gəlir. Amma ki, sənin Facebook-da, YouTube-da, məsələn, hansısa istənilən də geniş yayılmış application-larda istənilən funksiyanı söndürmək, yandırmaq olur. Məsələn, proqramları mən qadağan qoyduğum yüklənmək. Orada da onu da proqramı yüklənmək, məsələn, kontentə görə saytı bloklaya bilərsən ki, məsələn, bu mövzuda oyun saytları açılmasın. Sən oyun, nə saytı yazsan, şahmat oynamaq, nə bilim, PlayStation oynamaq, yəni bu oyunu yazsan, görə onlar açılmayacaq. Və dediyim ki, hər bir... Proxy, yox, bu proxy deyil, bu Next Generation Firewall-dır. Proxy də nədir? Proxy-də də yenə eyni funksiyalar var, amma proxy-də belə bir funksiyalar mən rastlaşmamışam ki, hansısa saytın içində hansısa funksiyanı dayandırsın. Məsələn, YouTube-da comment yazmağı bloklasın. Və yaxud da YouTube-da kontentə görə dayandırmaq olacaq. YouTube-da filan şeylər axtaranda çıxmaz. Yəni, belə bir şeylər deyəm. Onların əsas web serveri yaratmalıdır, yoxsa ümumi... Bu, ümumiyyətcə, təhlükəsizliyə aid olan bir şeydir də, şəbəkənin təhlükəsizliyi. O şəbəkənin təhlükəsizliyini bu web serveri yaratmalıdır, onu qurmalıdır, yoxsa... Onun server, proxy-ni server tərəf daha çoxdur, yəni proxy server, bu server administration tərəfindədir, bu işləri server administrator görür, amma Firewall tərəfidir, Next Generation Firewall və s. yəni şeylər varsa, bu ancaq şəbəkəyə aid olan bir şeydir. Proxy nə üzərində qurulur, router? Proxy yox, məsələn, proxy routerin yox, hansısa bir serverində, kompüterin deyək də belə olar bilir. Hansısa bir kompüterin üzərində proxy server qurursan ki, məsələn, hamı internetə çıxmaq üçün gəlir bunun içindən keçirir. Bunun içində filtr olur da, bu taş filtr eləyir ki, məsələn, facebook.com olmaz. YouTube.com var olar, məsələn də belə saytlar, sən proxy-ni də ucaq sən konfigurasiya eləməlisən kompüterin üzərində. Domainə salanda yazsın da proxy-ni? Domainə salanda, hə, orada domainə salarsan kompüteri, proxy serveri yazırsan, ucaq proxy serveri varsa da, ucaq başlayır, o həm log aparır, yəni daim olaraq bu adam nə işlə məşğuldur və həm də
hansısa kontenti, saytı, nə bilim, şey, nə isə blok qoya bilirsən də sən onun vasitəsilə. Nə proxy serverin nəzarət imkanı var. Proxy server, proxy serverində var. Next generation firewall-da hamısının nəzarət, ümumiyyətlə bunların hamısı nəzarət üçün yaradılmış şeylərdir də. Ki, yəni sən belə deyim, öz şəbəkəndə olan adamların nə iş gördüyünü araşdıra biləsən də daim olaraq. Deməli, biraz DHCP snooping haqqında danışam. Bu çox çox lazım olan bir funksiyadır switchlərin üzərində. Bu nə üçündür? Məsəl üçün, sən tutaq ki, hansısa şirkətli şəbəkəni idarə edirsən və orada kimsə məsələn, gəlib özü modem gətirib evdən, qabeli gətirdi, qoşdu bu portuna. Burdan da DHCP fayldır axı, DHCP server. Məsələn, şəbəkəndə normalda DHCP server var və bir nəfər də gətirdi, qoşdu da başladı DHCP faylamağa. İnsan qoşulanda DHCP request göndərir də düzdür, telefon, kompüter, notebook, bəlidir. DHCP request göndərəndə ya buna gedir, ya ona gedir. İkisindən biri IP verir. Bu IP verdirsə, sən bunun üstündən internetə çıxmazsın. Sən bu da heç ara qoşulu deyil, axı bunun internetə çıxışı yoxdur. Bu tipli halların qarşısını almaq üçün DHCP snooping konfigurasiya edirlər. Yəni, necə iştibam? Burada gör, nə göstərib? Bad guy, yəni, pis qaqaş oturub burada bir dənə. Burada da bizim yaxşı oğlan var, DHCP server özümüzündür. Bu işləyir, hə, bu məsələn, DHCP request göndərir deyək. Bu adam DHCP request göndərəndə DHCP offeri 2 nəfər edir də gördüyümüz kimi. Bu DHCP request burada göndərir, switchdir də, ARP-dır, hər yerə gedir. Birinci bu cavab göndərsə buna görə bunun IP-sini aldı, bu istəyəcək bununla internetə çıxsın, burada onun tərəfi internetə çıxış yox. Deməli, buna görə switchin üzərində DHCP snooping konfigurasiya etsən və yazırsan portlara trusted və untrusted interface-lər, yəni etibarlı və etibarsız interface-lər. Yəni ki, bu porta biz DHCP qoşmuşuqsa server, bilirik ki, bura etibarlıqda öz serverimiz qoşdur. Məsələn, 24-cü port. 1-dən 23-ə qədər biz untrusted edirik həmin portları. Yəni, buradan kimsə DHCP göndərsə, öcə qəbul eləmədi onu. Bu yazılmasa alt üstlərində var. Sən əgər DHCP snooping yazmayıbsansa şəbəkədə, sən aparıb bir dənə yəni bunu şeydə madəmi qoşsan kiminsə sarı portundan şəbəkəsində. Bir şəbəkədə başlayacaq problemlər yaranma. Çünki bu başlayır IP paylamağa da. Hamı bura qoşulacaq, bu dəqiqə gecəyəcək. Hətta hamı qalmasa da yəni müəyyən adamlar ki, bu ona da qoşulacaq, buna da qoşulacaq, başlayacaq problemlər çıxmağa da. Buna görə DHCP snooping aktivləşdirmək vacibdir. Yəni, təhlükəsizliklə bağlı biz sizlə port security keçmişik də, portda məsələn MAC adresə görə blok eləyə bilərsən ki, bu adam gətirib bunu qoşanda bu MAC adresi sən şəbəkəndə yoxsa öyrə işləməyəcək. Bir də var ki, MAC security qoymayıbsan, DHCP snooping də qoymayıbsan, gətdi qoşdu başladı şəbəkədə problemlər çıxartmağa. Bu da switch üçün yazılmalıdır. Bəli, switch-in üzərində bu konfiqurasiya olunur. Belə bir komanda listi var, vacib olması komandalar sürücün üstündə. Sürücün üstündə lazım. Vacib olmağa məsləhət olmaq. Böyle bir şey yoxdur, sadəcə sən öyrənirsən nələr var, nələr yoxdur, öcə olar sən özünü tətbiq eləməyə başlayırsan. Çünki bəlkə təzə şeylər çıxır edir, adamın xəbəri olmaz. Abi, yox, xəbərin olmadısa öcə sənin problemində, yəni lazımdır şey oxuyasan, daim xəbərin olsun hər şeydən. Yəni, mümkətdə. Deməli, bir də nə var? Radius server haqqında mən biraz danışayım. Radius ümumiyyətlə nə olan şeydir? Bax, radius server tutaq ki, şəbəkədə sizin switchləriniz var da. Məsələn, 100 dənə switchiniz var, 100 dənə router var, nəsə var da, belə avadanlıqlar var. Və bu avadanlıqlara username password sənin öz username. Fikrət yazırsan, username-də öz parolunu yazıb girirsən onun içərisinə. Sabah Tural da işçi gəldi, onun da özünün parolunu yaratdı. Tural öz parolunla girdi. Bütün 100 dənə switchin üstündə yaratdın öz adını, familiyanı, Tural da öz adını yaratdı, parol, ki, o öz adından girirsən, öz adından girirsən, loglanmaya görə də ki, kim nə iş gördü, o da loglanır. Tural sabah işdən çıxdı, sən götürüb bütün switchlərin üstündə bir-bir Turalın adını silməlisən də, belə çıxır. Amma radius server
bize imkan verir ki, biz onun üzerinde üzerine impas vaktini yaradık. Yani biz telnette ne yazırdık? Mesela line VTI 0, password, password hiç, login lokal yazırdık da üzerine password kesmek için. Yani lokalda olan üzerine password yaz. Ama Radius veya Takax server, Takax senin Cisco'nun öz yarattığı serverdir. Radius ümumiyyətlə, yani bunun adıdır da, bu prosesin adıdır. Bu server olanda sen yazırsan login və Takax'ın IP adresini yazırsan ki, sen bu router'ındır, yolla belə bir sistem göstereyim. Bu sənə router'ındır, qoşulmaq üçün. Bunun üstündə username password yazırsan, login lokal yazanda öz üstündəki login'dən eləyir. Əgər qıraqda bir dənə radius server var və həmin radius serverdə yazıbsan login, bu radius server yazıbsansa, kimsə gələndə bura qoşulmağa username password göndərir radius serverə yoxlamaya. Radius server yoxlayır həmin username parolu. Əgər keçirsə buraxır işləməyə. Desən qoşuldun. Əgər keçmirsə blok eləyir. Buraxmır. Radius serverin funksiyası odur. Yəni sən tutaq Tural'ın adına bir dənə username parol burada yaratdın, qurtardı getdi. Sənin şəbəkəndə 100 dənə router, 100 dənə switch hamısı bu radius server tanıyır. Tural öz login parolunu yazanda o gedib radio serverdən fırlanır, gəlir, ilə keçirsə. Tural sabahları işdən çıxdı, getdi, sən oradan radio serverdən adını sildin, bir dəfə tutar. Yəni mərkəzdən var. Yəni radio serverlə mərkəzləşdirir də. Və radius, radius tək buna görə yox, məsələn, başqa məqsədlərlə istifadə olunur. İnternet provider-dir, məsələn, istifadə edirlər, PPO-ya username password var. PPO-ya, məsələn, evdə username parol adətən nə olur? Telefonun tərsinə nömrə, bir də düzünə telefon nömrəsinə də nastrak edirsiniz, ADSL-lər. Özü nastrak edirsiniz, ADSL modemlər. Həmin username parolu yazanda, indi onlar adətən nömrə verir, liboy şey yazmaq var da oraya, indi o yadda qalmaq üçün nömrə yazılır. Həmin username parol gedir router-a, router onu göndərir radius serverə. Orada yoxlayır onu, əgər sənin borcun varsa, radius serverə səni kəsib də, oradan girə bilmirsən. Əgər nə bilim, sən abunəlikdən çıxıbsan, çünki orada sənin adın yoxdur, gedib girə bilmirsən. Ondan, və yaxud da hər şey qaydasında gedir, hər bir sən internetə çıxış verir, login edirsən də. Radius, ümumiyyətcə, serverin belə deyək də, anlayışı budur, yəni, bu cür işləyən bir serverdir. Hayır, nə olur? Başqa bir şeylər var mı bu mühəndisdə radius sisteminin, yəni eyni sistemini radiusdur, bir də Takax Plus'dur da. Bu Takax Plus Cisco'nun yaratdığı bir serverdir. Şey isə... Şey isə radius isə, məsələn, free radius var, pulsuzdur. Takax Plus ama lisensiya ilə də bir ay pulsuz verir, ondan sonra başlayır lisensiya ilə. Mən də bu SNMP hakkında danışdıq da, SNMP ve işe veririz. Bir serverin üstünde ikisini yaratmalar. Bir kan, bir bilen. Olar, o oje server edilir. Məsələn, bir maşının üstünde realda, məsələn, virtual maşınlar yaradırsan ve işləyirlər. O, məsələn, YSX server deyirlər de ona. Ən geniş yayılmışlar, yani hamını istifadə edilir. Məsələn, serverin üstünde YSX yazırsan və üstüne 10 dənə maşın yazıcı, sən serverinin parametrlərindən asılıb da məsələn, sən serverində ola bilər 16 GB RAM olsun, ola bilər 128 GB RAM olsun və s. Yəni, o sən nesilən serverə imkan verirsən? Virtualın yaddaşardır zaman. O da yenə həmin serverin üzərində. Məsələn, burada da biz virtual maşın yarada bilirik də öz kompüterimizdə. Kompüterin hard diskində saxlanılır yaddaş, yəni hər şey. Yəni, sən serverində də yəni hard disklər olur da, xüsusilə yəni SSD ola bilər, məsələn SkyDrive ola bilər və s. ProxyHarp, FHRP, HSRP danışdıq bunlarla. Sisyanın təmiz günü aldım deməli. Konkret mütəxəssis. Bu normal seviyyədə bu təşkil üçün axışmır. Ha, ona görə oxumaq lazımdır. Səhəmcə yekunlaşdırmaq olar bugün.